Salam əziz YouTube kanal izləyiciləri. Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksində yeni bir obyektimiz satışa çıxıb. 100 kvadratdır. Arenda aylıq 1000 manatdır. Satış qiyməti isə 160 min manat. Real alıcı ilə qiymətdə də razılaşmaq olar. Keçən sizə obyektimizin içərisi ilə tanış edəyin. İçində gördüyünüz bütün avadanlıqlar qalacaq. Yəni, obyektimiz budur. Arenda aylıq 1000 manatdır. Satış qiyməti isə 160 min manat. Real alıcı ilə qiymətdə söhbət edə biləcəyik. İçində gördüyünüz nə varsa qalacaq. Kamera sistemi var, televizor var, xaldenik var, kompüteri var. Hər bir şey qalacaq. Tərəsisi var. Hamam tualeti var. Yəni, işlək yerdir, xadava yerdədir. Buyurub zəng eləməyi unutmayın, kanala da abunə olmağı unutmayasınız.